Bu da nəmişlik, otağın içindəki nəmişlikdir. Baxın, yəni barların hamısı da bu vəziyyətdədir. Bunlar da ki, yəni bunların qoyduqları karnizdir. Hamısı belədir. Keçdik kuxna ilə otağın arasındakı koridordur. Bura aboysuz. Yəni bax belə səliqəsiz. Qapının kənarları. Yəni bu vəziyyətdədir. Burada da ki çat. Gedir bax nəmişlik. Nəmişlik gəlir. Bax belə. Yəni kuxna mebeli də verilməyib. Verilməyi belə qalsın bir tərəfə. Bunların aboyu yoxdur. Mətbəxin o aboyu yoxdur. Printuslardakı bax belə yoxdur. Bax belə. Nəmişliyin işləri də bunlar hamısı da. Belə. Bura uşaqların otağıdır, yəni bax belə gördüyünüz kimi. Bir də olmuşdu oradan, o hadisə baş vermişdi. İndi də həmənki yerdən bax bura zalaq belə. Bu vəziyyətdə, yəni su buraxıbdı. Özüm çağırdım, gəlmədilər, özüm paykalamışam. Və nəmişlikdəki hələ çəkilməyib. Aboylar da məhv olubdur. Pollar da qırılıbdır, bax belə bu vəziyyətdə çıxartmışam. Yəni gəlib baxmırlar. Buradan keçdik bu bir otağa. Bu anamın otağıdır, yaşlı qadın, lambirin. Otaqda hansı yaşayış otağına lambirin vurulur? Bax belə, bu da əvvəl həmən kimi, bax ancaq bu vəziyyətdə, bu da ki aboy yuxarıdan o bayaq göstərdiyim yerdən axıb gəlib bura, aboyu da isladıb salıb yerə. Burada da şişə əmələ gəlib. Burada da şişə əmələ gəlib, yəni bu bərpa olunmalıdır. Pilləkənin altıdır bura. Bax belə işləməyiblər. Bu vəziyyətdə. Yəni dəfələrlə müraciət eləmişik ki, yəni əl damının üstünü şifer verəsiniz, gətirib qırıq şiferlər veriblər. Yəni onda mən istifadə eləmədim. Bax belə hamısı da çıxdı. Tökülür belə əl damına. Bu da pilləkənlər. Yəni təmirsiz vəziyyətdədir, yuxarı çıxan pilləkəndir. Burada evin çöl fasadındakı yəni problem, nəmişlik aradan qaldırılmayıb. Çəkdikləri radiatorların heç biri də işləmir. İşlək vəziyyətdə deyil. Yuxarıdakılar yəni isti su çatmır, işləmir. Ev nəmişliyi gəlir evdən. Ev soyuqdur. Burada isə hardasa 3-cü, 4-cü dəfədir ki, bax belə bir problem yaranır. Görürsüz, calayıblar, 15-liklə çəkiblər, istilik də vermir. Yəni belə vəziyyətdə gəlirlər, sökürlər, çıxıb gedirlər. Bu hardasa bir ay olar bu vəziyyətdə qalıbdır. Otaqların hamısında da demək olar ki, kərpiz də hörülmək əvəzinə bax belə bütöv alçıpanla evin çöl tərəfini işləyiblər. İstilik saxlamır. Bir dəfə. Çölə qoyduqları qapı isə zalın qapısıdır. Belə karbon bir qapıdır.